ABŞ'da da çoxları hələ uzun il əvvəl deyirdi ki, Afqanistanda qalmanın bir faydası yox. Mən düşünmürəm ki, hakimiyyətin belə deyək də bilərəkdən masaya oturmaq və belə deyək də onu legitim dövlət kimi, quruluş kimi qəbul olunması prosesi hələ dəqiq deyil. Əşrəf Qaninin rəhbərliyi elədi Afqanistan hökuməti Amerikanın hərbi gücünün hesabına orada qalıb. Onlar da sadəcə böyük şəhərlərdə idi. Yəni dağlardı, əyalət kəndləri idi. Yəni uzaq ucqarlar hamısı onsuz da 10 il əvvəldən artıq Talibanın nəzarətində idi. Taliban Afqanistan hökuməti və Amerika iri şəhərlərə və vilayət mərkəzlərinə daha çox nəzarət eləyə bilirdi. Burada digər səbəb də yəni Afqanistan hökumətinin özünün də daxildə ciddi problemlərin olması, korrupsiya, tayfabazlıq, bu kimi şeylər hökumətin legitimliyini aşağı salır. Hər dəfə seçkilərdə ciddi pozuntuların olması və belə deyək də xalq dəstəyi yox idi. Əşrəf Qani də bunları bilirdi. ABŞ-da da çoxları hələ uzun il əvvəl deyirdi ki, Afqanistanda qalmanın bir faydası yoxdur. Bu 20 il ərzində güclü, dayanıqlı hökumət, dövlət qura bilmədilər Afqanistanda və Talibanı yox edə bilmədilər faktik olaraq. Mən düşünmürəm ki, hakimiyyətin belə deyək də bilərəkdən təhvilini, sadəcə reallığın qəbul olunması idi və onun nəticəsi Talibanın belə deyək də iqtidarı ələ keçirməsi oldu. Daha doğrusu Afqanistan böyük hissəsinin nəzarət ələ keçirməsi ilə nəticələndi. Taliban 1996-cı ildə indiki kimi, yəni hazırda olduğu formada Afqanistan koalisiya hökumətini devirdi və hakimiyyəti ələ keçirdi. Onda da dünyanın bir çox ölkələri onu tanımadı. Cəmi bir neçə ölkə Afqanistanın belə Taliban hökuməti ilə 1996-2001-ci ildə rəsmi əlaqələr qurdu. O da müsəlman ölkələri idi. Sırf terror təşkilatı kimi tanınması isə 11 sentyabr hadisələrindən sonra Əl-Qaidənin himayə etməsi və onu ABŞ-a təhvil verməməsindən sonra oldu. Və Amerikada onu terror təşkilatı kimi Afqanistanda Talibana qarşı savaş elan elədi və onu məğlub elədi. Masaya oturmaq və belə deyək də onu legitim dövlət kimi, quruluş kimi qəbul olunması prosesi hələ dəqiq deyil. Kanada elan edib ki, Talibanı tanımayacaqlar, çünki bir terror təşkilatıdır, metodları terror metodlardır. Azərbaycan BMT qərarında baxır, beynəlxalq hüququn, beynəlxalq təşkilatların verdiyi qərarlar əsasında hərəkət edir ki, bu sonra bizə qarşı bir presidentə çevrilməsin. Beynəlxalq birliyin qərarını gözləyəcək. BMT-nin və dünya belə deyək də dövlətlərinin ortaq mövqeyini gözləyəcək. O mövqey necə olacaqsa, bizim hökumət də böyük ölçüdə ona uyğun hərəkət edəcək. İndi Talibana bu mərhələdə lazım olan ən böyük əsas məsələ onun tanınmasıdır, qəbul olunmasıdır, özünü qəbul elətdirməlidir. O üzərindəki belə deyək, ciddi ittihamlar var. Birinci hakimiyyət dövründən qalma, tam ki, məsələn, qadınlarla bağlı sərt məhdudiyyətlər, şəriət qanunlarının sərt şəkildə tətbiq olunması və digər məsələlər var ki, bu mövzuda Taliban belə deyək, dünya ictimaiyyətini, dünyanı sakitləşdirməyə çalışır. Yəni görünən açıqlamalar odur. Hələ ki bunun necə davam edəcəyini bilmirik. Onlar artıq belə deyək də özlərini qəbul elətdirmək üçün müəyyən güzəşt addımlarını atırlar. Və düşünürəm ki, əgər bu xətti prinsip olaraq qəbul ediblərsə, yəni ikinci müəyyən güzəştlər olacaq və belə deyək də qəbul real açıqlamalar.